Var idi. Digər məlumatları təqdim etmək üçün davam edirik. Milli Məclisdə bugündən etibarən Azərbaycanın 2025-ci il üçün dövlət büdcəsi zərfinin müzakirələri başlayıb. Maliyyə Nazirliyinin Milli Məclisə təqdim etdiyi layihəyə əsasən 2025-ci ildə dövlət büdcəsinin gəlirlərinin 38 milyard 316 milyon manat, yəni 2024-cü ilin təsdiq olunmuş proqnozuna nisbətən 5,3% çox. Xərclərinin isə 41 milyard 368 milyona yaxın, yəni ötən ildən 4,1% çox olacağı gözlənilir. Daha təfərrüatlı məlumatları isə əməkdaşımız Zeynəb Nadirova bizə təqdim edəcək. Hər vaxtın xeyirli olsun Zeynəb. Həmçinin Ermənistanın geniş miqyaslı militarizasiya siyasətinə cavab vermək üçün ölkəmizin müdafiə və təhlükəsizlik xərclərinin artırılması da nəzərdə tutulur. Təfərrüatları bölüşərdin. Eyni zamanda anonsunu da təqdim etmişdim. Əmək haqqı və pensiyaların məbləğinin artımı ilə bağlı gələn ilin dövlət büdcəsində nələr əksini tapıb odur ki, əhalini maraqlandıran bu və digər sualların cavabları səndədir. Sözü sənə verirəm. Salam Gülşən, hər vaxtın xeyir olsun. Bəli, bugün Milli Məclisin komitə iclası keçirildi. Hansı ki, İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitəsi və saat 11-də iclas başladı. İclasda nələr belə deyək, müzakirə olundu? 2025-ci ilin Azərbaycanın büdcə gəlirləri ilə bağlı artıq ilkin detallar açıqlanıb, bir balaca detalları sən vurğuladın. Elə qeyd eləyək ki, elə Maliyyə Nazirliyi Milli Məclisə layihə vermişdi. Həmin layihə əsasında sənin də vurğuladığın kimi ölkənin gəlirləri 38 milyarddan çox, eyni zamanda xərcləri isə 41 milyarddan çox olacaqdı. Belə bir proqnoz var idi. Artıq ilkin detallar bəzi, belə deyək, ictimaiyyəti maraqlandıran sahələr, əsas aktiv olan sahələr üzrə açıqlanıb. İlk olaraq qeyd edeyim ki, elə təəssüflər olsun ki, onkoloji xəstəliklə bağlı əziyyət çəkənlərin sayı artır. Bu baxımdan da elə həmin büdcə zərfində yer alan məbləğ də onkoloji xəstəlikdən əziyyət çəkənlər üçündür və qeyd olunur ki, 60 milyondan çox məbləğ ayrılır və ötən illə müqayisədə 21%-dən daha çoxdur bu. Və onu da qeyd eləyək ki, həmin bu büdcə ətrafında həmin onkoloji xəstəlikdən əziyyət çəkənlərin həm dərman preparatları ödəniləcək, həm tibbi müayinələri və eyni zamanda müalicələri. Onu da qeyd eləyim ki, elə tibb universitetinin nəzdində fəaliyyət göstərən onkologiya institutunu üçün də bir məbləğ ayrılıb və orada qeyd olunur ki, 1,5 milyon manat isə onkoloji klinikaya ayrılıb. Eyni zamanda digər sahələr üzrə sənin də vurğuladığın kimi əsas təhsil sahəsinə kökləndikdə belə deyim, məktəbli layihəsi ki var, məktəblərdə fəaliyyət göstərən həmin layihə üçün 7 milyondan çox məbləğ ayrılıb və qeyd olunub ki, 1000 məktəbdən çox belə deyim, mindən çox məktəbi əhatə eləyəcək və 70% artıq şagirdin bu layihədən faydalanması nəzərdə tutulub. Təhsilə gəldikdə işğaldan azad olunan torpaqda fəaliyyət göstərən bu ildən artıq tədrisi başlayan Qarabağ Universiteti və eyni zamanda Azərbaycan Türkiyə Universiteti üçün də müəyyən məbləğ ayrılıb və bununla bağlı da izləyiciləri məlumatlandırmaq istəyirəm. Qeyd edeyim ki, işğaldan azad olunan torpaqlar, yəni universitetlə bağlı ümumilikdə 27 milyon milyondan çox məbləğ ayrılıb. Onun 17 milyonu Qarabağ Universiteti üçün nəzərdə tutulub, hansı ki 2500-dən çox tələbə təhsil alır və onların yataqxana məsələləri və digər tədris məsələləri ilə bağlı. Eyni zamanda 10 milyondan çox məbləğ isə Türkiyə-Azərbaycan Universiteti ilə bağlı. Bununla yanaşı işğaldan azad olunan torpaqlarda bilirik ki, yenidən qurma, quruculuq işləri gedir. Elə 2020-ci ildən bugünə kimi 17 milyarddan çox məbləğ ayrılmışdı. Artıq 2005-ci üçün də nəzərdə tutulan məbləğ açıqlanıb və dövlət büdcəsində yer alan məbləğə görə 4 milyarddan çox 2025-ci il üzrə məbləğ qeyd olunub və eyni zamanda dövlət büdcəsindən həssas təbəqələrə də az təminatlı ailələrə də məbləğ ayrılıb və qeyd eləyək ki, 2005-ci ilin büdcə zərfinə əsasən 2 milyard manatdan çox vəsait ayrılıb həmin həssas təbəqələrin belə deyək, inkişafı üçün və bununla yanaşı hərbi xidmət keçmiş belə deyək də köhnə hərbi xidmət keçmə, ən azı 20 ildən çox hərbi xidmət keçmə ilə bağlı həmin əhali üçün mənzillərlə təmin olunması ilə bağlı məbləğ ayrılıb və həmin məbləğ çərçivəsində onların kommunallarının da ödənilməsi nəzərdə tutulub. Bununla yanaşı vurğulayaq ki, işğaldan azad olunan torpaqları qeyd elədik və
Azərbaycanın gələn üçün yaşayış minimumu haqqında da məbləğ açıqlanıb və qeyd olunan rəqəmə görə 285 manat müəyyən edilib və ötən ilə müqayisədə qeyd edilib ki, ötən il üçün 270 manat məbləğ ayrılmışdı. Bu il üçün bir qədər də artırılıb, belə deyək, tələbatı nəzərə alaraq və digər məbləğ, belə deyək, sahələr üzrə ilə də qeyd edeyim son olaraq. Məcburi köçkünlər bilirik ki, öz torpaqlarından, belə deyək, məcburi köçkün düşən şəxslər ki var, onların da elə yaşayışının, rifahının yaxşılaşdırılması istiqamətində məbləğ 2025-ci il üçün nəzərdə tutulub və 412 mindən çox keçmiş məcburi köçkün üçün 280 milyon manatdan çox məbləğ ayrılıb. Həmin məcburi köçkünlərin həm yaşayışı ilə bağlı, həm də eyni zamanda digər xərcləri ilə bağlı nəzərdə tutulub. Bəli, bir çox rəqəmlər açıqlanıb 2025-ci ilin dövlət büdcəsi ilə bəzi sahələr üzrə. Əsas olanları qısa şəkildə izləyiciləri həmin məlumatlarla qısa şəkildə tanış etdik. Təbii ki, daha detallı şəkildə elə ARB24-ün efirində izləyicilər tanış ola biləcəklər. Bəli, Gülşən, mənim çatdıracağım informasiya Milli Məclisin büdcə zərfi ilə bağlı komitə iclasından bu qədər idi. Sözü yenidən sənə ötürürəm. Təşəkkürlər Zeynəb, ətraflı məlumat üçün. Xatırladım ki, bizimlə bağlantıda əməkdaşımız Zeynəb Nadirova idi. Bəli, az öncə də təqdim etdik.